əməkdar artist Rafael İskəndərovun doğum günüdür. Bir az xəbər verir ki, 49 yaşını qeyd edən aktyorun ailə fotoları yayımlanıb. Fotolarda onun oğlu, qızı və nəvəsi də yer alıb. Onun fotoları izləyicilərin marağına səbəb olub. Rusiyanın xalq artisti Lyudmila Siçkareva dünyasını dəyişib. Axşam Astas agentliyinə istinadən xəbər verir ki, aktrisanın vəfatı ilə bağlı Smolensk Akademik Dram Teatrının sosial şəbəkə hesabında paylaşım edib.